Ben görmüşüm haradasa 5 ay bundan qabaq. 5 ay bundan qabaq. Heç bir şey demirdi, mal aparı satırdı. 7-8 il bundan qabaq. 7-8 il bundan qabaq nə qədər müddət orada yaşamışsın? Kirada haradasa 4 ay. 4 il. 4 ay. İlqar, sən və Sümbül xanım. Bəli. Bərabər. Bir ailə kimi yaşamışsınız orada. Bəli. Biz davam edirik. Biz davam edirik və Rüstəmin anasına bir müraciəti var. Müraciət elə, səslən anana. Zao qardaş, sizdən artıq dərəcədə xahiş elə. Məndən yox, anandan xahiş elə. Bax, indi səni izləyir bəlkə də. Anandan xahiş elə, məndən yox. Mən sənlə bərabər burada otururam və bizim komandamız işləyir, Rüstəm. Anandan xahiş elə ki, geri dönsün. Mama, geri dön. Zao qardaş, bir səndən xahiş eləməsəm. O sağdır yoxsa... Bir dənə onu bilməsiyləm. Rüstəm, həyatda hər şey ola bilər. Bir aydır ki, adam yoxdur. Pulsuz pənəsiz adam evdən çıxıb. Günlərdir ondan xəbər yoxdur. Məntiqlə fikirləşsək, adam sağ da ola bilər. Yaxşı bir insana rast gələ bilər. O insan götürə bilər, ona dəstək ola bilər. Qadın, kişi, insan, söhbət insandan gedir. Və pis bir insana da rast gələ bilər. Nanəcibə də rast gələ bilər. Həyat. Hər şey ola bilər. Sağ da ola bilər. Sağ olmaya da ola bilər. Hər şey ola bilər.